Berberlər demək olar ki, hər il bənzər çətinliklərlə qarşılaşırlar. İstehsal etdikləri məhsulu sata bilmədiklərindən növbəti il üçün eyni məhsulu əkib becərməkdə maraqlı olmurlar. Məhsullarını sata bilməmələrinin əsas səbəbi isə qəbul məntəqələrində aşağı qiymət təklif edilməsidir. Lənkəranın aşağı Nüvədi kəndində də bu il pay torpaqlarında tərəvəz yetişdirən fermerlər gözlədikləri nəticəni ala bilməyiblər. Dövlət başçısının sahibkarların və fermerlərin dəstəklənməsi haqqında elan etdiyi islahatlardan əvəzlənən Ağayevlər ailəsi 2 hektar sahədə əkin aparıblar. Şumlanma prosesində dövlət tərəfindən onlara müəyyən qədər yardım göstərilib. Lakin əkin mövsümünün başlanğıcında təsərrüfatların suvarılması üçün kifayət qədər su ehtiyatı olduğu bildirilsə də, fermerlər suvarma zamanı böyük çətinliklərlə üzləşib. Pomidordur, bibardır, məkədə əkmişik, badımcandır, xiyardır. Burada biraz suyumuz yoxdur. 8 dənə qoyu qazdırmışdı. Sonra qoyu da qoruyub. Çəkdikləri çətinlik məhsul yığımı dövründə də davam edir. İndi də min bir əziyyətlə yetişdirilən pomidorun satışı fermerləri qani etmir. Məhsulları az olub, götürdüyümüz məhsulu da ki, sata bilmirik. 5 kilosu, 6 kilosu bir manata istəyirlər. O heç onun maşın pülünün, fəaliyyət pülünün dəymir. Başqa rayonlardan gətirirlər. Bizim buradakı mallar yetmiyor. Fermerlərin 1 hektar sahədə yetişdirdikləri qarğıdalını da bazarda alan yoxdur. Belə ki, onlar yeşiklərdə bazara apardıqları məhsulu eləcə geri qaytarmalı olurlar. Yığdığımız məsələn o məhsullar ki var, məkələr onu yığırdı, aparırdı bazara. Heç kəs almır, yəni saxlamış evdə. Səhərdən axşama kimi qalsan, bir yeşik satırsan, yoxsa sata bilmirsən. Onda məcbur olsam qaytarırsan dala. Bu cür problemlər qarşısında qalan əkinçilər torpaqdan uzaqlaşmağa məcbur qalır. Lakin dədə-babadan elə çörəyə əkinçilikdən çıxan bu kəndlilərin başqa yolu da yoxdur. Əkinçilər bu problemlərin həlli üçün tədarük bazasının yaradılmasını istəyir. Əfsun Ələsgərli, Şən Əhmədov, Lənkəran.